Bələdiyyələrin fəaliyyətinin təbliği İctimai Birliyi, Azərbaycan Respublikası, Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə, müasir innovasiyaların tətbiqi ilə, bələdiyyələrin fəaliyyətinin təkmilləşdirilməsi mövzusunda həyata keçirdiyi layihə çərçivəsində növbəti görüş Qax rayonunun Ləkit bələdiyyəsində baş tutub. Bu barədə məlumatı İctimai Birliyin sədri Vüqar Cəfərov bildirib. Sədr qeyd edib ki, bu görüş qeyri-hökumət təşkilatının layihə çərçivəsində keçirdiyi növbəti görüşdür. Bundan əvvəl Qax, İlisu, Qaxbaş və Güllük bələdiyyəsində üzv və qulluqçuların iştirakı ilə keçirilib. Qax bələdiyyəsinin sədri Eyvaz Orucovun iştirakı ilə keçirilən görüşdə İctimai Birliyin sədri görüş iştirakçılarına layihə barəsində ətraflı məlumat verib. Təşkilat rəhbəri layihənin əsas məqsədinin bələdiyyə idarəçiliyini təkmilləşdirmək və idarə etmə keyfiyyətini yüksəltmək, habelə bələdiyyə vətəndaş, bələdiyyə icra münasibətlərinin tənzimlənməsi ilə bağlı yeni mexanizmləri müzakirə etməkdən ibarət olduğunu qeyd edib. Və 2012-ci ildən başlayaraq bu günə kimi də hər il bir layihə, demək, dövlət agentliyinin dəstəyi, demək, qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyinin xətti ilə, demək, layihə icra edir və bu layihələrin əsas məqsədi məramı sırf bələdiyyələrin fəaliyyətinin təkmilləşdirilməsi, bələdiyyələrin problemlərinin aradan qaldırılması, bələdiyyələrin fəaliyyətinin təbliği və onların müəyyən mənada geniş müstəvidə, o cümlədə sosial media müstəvisində ictimailəşdirilməsindən ibarətdir. Güman edirəm ki, bizim hər bir addımımız altın nəticə etibarilə bələdiyyənin inkişafına yönəldilir və bununla da bağlıdır müəyyən işlərdir, gördüyümüz işlərdir deyil də həmin o dediyimiz internet resursunun yaradılmasıdır, bələdiyyə internet resursunun yaradılmasıdır. Görüşdə Ləkit bələdiyyəsinin sədri Abdullah Kazımov bələdiyyənin cari il ərzində fəaliyyətinə toxunub. Sədr bildirib ki, torpaq vergisindən 9200 manat, əmlak vergisindən 4100 manat və icarə haqlarından 1700 manat maliyyə vəsaiti əldə edilib. Dotasiya ilə birlikdə bələdiyyənin il ərzində büdcə gəliri 21 min manatdan artıq olub. Ötən il ərzində kəndarası yollara çınqıl tökülərək yayılması həyata keçirilmiş və əldə olunan maliyyə vəsaiti ilə az təminatlı ailələrə maddi və mənəvi dəstək göstərilmişdir. Qeyri-hökumət təşkilatlarını quruq gəlb eləmişək, bayaq az ki layihəsi, az kəndi inkişaf layihəsi var idi, kəndi inkişaf layihəsinin şeyinə, dəstəyinə biz həmin sifətli çəkilməsi elədik. Həmən Azkirin dəstəyinə qonşu cəlinə kəndində yolların qırabillənməsi, yolların hamarlanmasını elədik. Bələdiyyə olaraq cari işlərlə məşğulur. İcra nümayəndəsi ilə, icra başçısı ilə birləşib rayon kənddə baş verən əsas da bu fəlakətlər nəticəsində yolun, izin, çayın, yəni çoxlu təbii fəlakətdən çox fəsadlar əmələ gəlir. Hər ildə bir 4 dəfə, 5 dəfə sel yiyir, həm yolları yiyir, həm əkin sahələrinə gedən yollar, çayla bulan hamısı elə bil ki, məsuliyyəti bizim üzərimizdədir. Mütləq biz müdaxilə eləməliyik, rayon təşkilatlarının əlaqə saxlamalıyıq. Bugün Ləkit bələdiyyəsinin üzləşdiyi əsas problem bələdiyyə mülkiyyətinin sənədləşdirilməsi ilə bağlıdır. Hazırda kəndin icra nümayəndəliyi ilə sıx əməkdaşlıq əlaqələrinin qurulduğu, bələdiyyənin atdığı bütün addımlarda Qax rayonunun icra hakimiyyətinin başçısı Musa Şəkiliyevin tövsiyələrindən də istifadə edildiyini qeyd edib. Görüşdə bələdiyyənin təsis edilməsinin 25 illiyinə həsr olunan kitabların forma və məzmunu barəsində geniş müzakirələr aparılmış və bələdiyyə sədrinin üzvlərinin təklif və tövsiyələri nəzərə alınmışdır. Bələdiyyələrin fəaliyyətinin təbliği İctimai Birliyi, qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə, müasir innovasiyaların tətbiqi ilə bələdiyyələrin fəaliyyətinin təkmilləşdirilməsi mövzusunda növbəti görüşü rayonun Tasmalı bələdiyyəsində keçiriləcəkdir.